Hər vaxtı xeyir dəyərli izləyicilərim. Zabrat qəsəbəsində 307 nömrəli məktəb tərəfdə. 2,3 sotun içində belə bir ev satışa çıxıb. Ev 15 daşın üstündə yerləşir. İnşa alınıb daha doğrusu. 6 qaraqdır. Yol asfaltdır. Məktəbdir, baxçadır, ticaret mərkəzləridir, diagnostika mərkəzidir. Hamısı evin ətrafında yerləşir. 2,2 sotda inşa olunub. Məyətində əlavə sanatoriya qoşuldum. Dörd otaqdır qiyməti. Videonun aşağı hissəsində qeyd olunub. Daxil olur evin içərisində. Haradasa 4-60 adı. Zaldı 6 metrin 3-8 adı zaldı. Qiymətində indirimlər olmayacaqdır. Yəni, real alçılaya indirimlər gözlənilir. Bir yata otaqlardır. Videoyu sona qədər baxdığınız üçün sizə təşəkkür edirəm. Kanalıma abunə olub, videolarımı bəyənməyi unutmayın.